Qovuz döyüşləri zamanı müdafiənin ön xəttində olan general-mayor Polad Həşimov ilə birlikdə şəhid olan hərbiçilərdən biri də polkovnik Müzeyev İlqar Anzor oğlu olub. Milliətçi Azərbaycanlı olan polkovnik İlqar Müzeyev 1973-cü il mayın 8-də Gürcüstanın Qardabani şəhərində anadan olub. İlqar Müzeyev 1991-ci il avqustun 1-də Bakı Ali Birləşmiş Komandaloq Məktəbinə qəbul olub və 1995-ci ildə oranı artilleriya ixtisası üzrə bitirib kəsusus xidmətlərinə görə İlqar Müzeyevə Müdafiə Nazirliyinin 1997-ci il tarixli əmrinə əsasən baş leytenant, 2000-ci il tarixli əmrinə əsasən kapitan, 2002-ci il tarixli əmrinə əsasən moyor, 2012-ci il tarixli əmrinə əsasən isə polkovnik hərbi rütbəsi verilib. İlqar Müzeyev 2013-2015-ci illərdə Müdafiə Nazirliyinin Baş Hərbi İnspeksiyasının döyüş və döyüş təminatı şöbəsinin inspektoru vəzifəsində xidmət edib. 2020-ci il iyulun 12-də Tovuz döyüşləri başlayan zamanı İlqar Müzeyev artilleriya komandiri olub. O iyulun 14-də Tovuz rayonu istiqamətində 3-cü ordu korpusunun komandir müavini general-mayor Polad Həşimov və tabeliyində olan əskərlərlə bir yerdə qəhrəmancasına həlak olub. O 2-ci Fəxri Xiyabanda torpağa tapşırılıb. Şəhid polkovnik İlqar Müzeyevin vətənə əmanət Elvin adlı oğlu və Gülnara adlı qızı yadıgardır. Kanalı beğenip abone olmayı unutmayın.